Sabahınız xeyir olsun əziz dinləyicilər. Azad Azərbaycan Radiosunda Bunu Bilmək Vacibdir rubrikasını dinləyirsiniz. Bugünkü rubrikamız xalq rəssamı Tokay Məmmədova həsr olunur. Azərbaycanın xalq rəssamı SSRİ Rəssamlar Akademiyasının müxbir üzvü Professor Tokay Həbiboğlu Məmmədov 1927-ci ilin iyulun 18-də Bakıda anadan olub. Atası Həbib Qurbanoğlu Məmmədov texniki elmlər doktoru, anası Zivər xanım isə Azərbaycanın ilk qadın heykəltaraşı olub. 1942-ci ildə 7-ci sinifi bitirdikdən sonra Tokay Bakı Rəssamlıq Məktəbinə imtihan verir və bilavasitə ilk milli heykəltaraşımız Fuad Əbdülrəhmanovdan dərs almağa başlayır. ...1945-ci ildə Tokay Məmmədov Əzim Əzimzadə adına Bakı Rəssamlıq Məktəbinin 3-cü kursunu bitirərək Leningrad şəhərinə gedir və İlya Repin adına Rəssamlıq Akademiyasının Heykəltaraşlıq Fakültəsinə qəbul olur. Burada oxuduğu illər ərzində o heykəltaraşlıq sayəsində kamil ustalıq vərdişlərinə yiyələnir. Azərbaycan heykəltaraşlığında ağac materialdan ilk dəfə olaraq Tokay Məmmədov istifadə edib. Onun yaratdığı ağac portretlərində yüksək psixoloji keyfiyyətləri göstərə bilməsi diqqət çəkir. Tokay Məmmədov bir çox şairlərin, alimlərin, dövlət xadimlərinin və öz sənət dostlarının büst portretlərini ustalıqla yaradıb. O, 1953-cü ildə ilk dəfə ağacdan Azərbaycanın klassik şairi Nizami Gəncəvinin təsvirini yonub. Heykəltaraşın yaratdığı Nizami Gəncəvi portreti 1955-ci ildə Varşavada Gənclərin Beynəlxalq Ümumdünya sərgisində uğurla nümayiş etdirilib. Heykəltaraşın yaradıcılığı monumental heykəllərlə zəngindir. O, 1960-cı ildə dahi bəstəkar Üzeyir Hacıbəyevin, daha sonra Azərbaycan şairləri İmaməddin Nəsimi və 1962-ci ildə ucaldılmış Məhəmməd Füzulinin abidələrini yaradıb. Bakının mərkəzində ucalan, xalq dastanımızın qəhrəmanı Koroğlunun obrazı üzərində Tokay Məmmədov 10 ildən çox işləyib. Bu obraz görkəmli, baxımlı, dinamik formada olmaqla bərabər xalq qəhrəmanımızın milli koloritini tərənnüm edir. Heykəltaraşın yaratdığı at belindəki qəhrəman əsl cəngavər, sərkərdə təsvirini bağışlayır. Tokay Məmmədov yaradıcılığın ilk günlərindən başlayaraq heykəltaraşlığın qabartma sahəsində də bir çox insan surətini canlandırıb. Bu qabartmalardan ən dəyərlisi Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadənin portretidir. Mərmərdən yaradılan bu qabartmada qəhrəman bir əlində qumbara tutmuş vəziyyətdə təsvir edilib. Bu əsər heykəltaraşın gənclik illərində yaratdığı və ona uğur qazandırdığı əsərlər sırasında durur. Tokay Məmmədov yaratdığı işlərə görə 1978-ci ildə SSRİ Dövlət Mükafatı, 1982-ci ildə isə Azərbaycan Dövlət Mükafatına layiq görülüb. O, həmçinin şərəf nişanı, xalqlar dostluğu, şöhrət ordenləri ilə təltif olunub. Hazırda 84 yaşlı heykəltaraş, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında yetişən gənc heykəltaraşlara dərs deyərək sənətin sirlərini onlara öyrədir. Azad Azərbaycan Radiosunda Bunu Bilmək Vacibdir rubrikasını dinlədiniz. Hələlik.